Həftə sonu. Həftə başa çatanda artıq ürəyim sıxılırdı. Günəş işığına həsrət qalmışdıq. Anam üçün darıxırdım. Anamı qucaqlayıb bağrıma basmaq istəyirdim. Eyni paltarları geyinməkdən də artıq iy verirdim. Həm də bu günlərdə mənim ayım tamam olurdu. Bilmirdim burada bezləri necə tapacam, kimə müraciət edəcəm. Heç istəmirdim ki, o ağrıları burada keçirim. Həm də utanırdım, birdən yatağa çirk edərəm. Hər halda otaqda 3 yad kişi vardı. Görəsən, niyə onlar qadınları ayrı otaqlara qoymayıblar? Axı, bu mentalitetimizə heç uyğun deyil. Bunu Aydana deyəndə Əziz dayı eşitdi və dedi, Qızım, düz deyirsən, gərək ayrı otaqlara qoyardılar. Mən də əvvəlcə elə fikirləşirdim. Amma o axsifət var, ha. Səbəbini ondan soruşdum. Məni başa saldı. Dedi, əgər kişilər ayrı otaqlarda olsaydılar, aralarında dava düşərdi. Axı, qadın olmayan yerdə söyüş olur. Söyüş olan yerdə təhqir olur, təhqir olan yerdə də dava. Qadınlar da ayrı qoymuyublar ki, panika, həyəcan çoxalmasın. Beləcə, kişilər qadınlardan, qadınlar kişilərdən utana-utana yatanda bunkerdə sakitlik olur. Amma kişi düz deyir. Qurban olum Allaha, özü bilən məsləhətdir. Qızım, Allah sizə də səbir versin. Bu cür göyçək qızlarsız, çəkdiyimiz əziyyətə bax. Bu vaxt qapı döyüldü. Bunker işçisi Əziz müəllimin adını, soyadını yazıb getdi. Hamımız baxa-baxa qaldıq. Kənan ayağa qalxıb, diqqətlə otağı nəzərdən keçirtdi. Sanki gizli kamera ya mikrofon axtarırmış kimi bütün siyirtmələri, yataqların altını yoxladı. Bilmədim, daha çox Kənana təəccübləndim, yoxsa Əziz dayının adını yazana. Amma hamı şok vəziyyətində idi. Kənan dedi, Niyə belə elədilər ki? Bu sualın cavabı yox idi. Əziz dayının isə üz-gözü bozarmışdı. Kişi qorxurdu. Ay, bala, bu nə işidir başımıza gəldi? Mən nə dedim ki, adımı yazdılar? Niyə adımı yazdılar ki? Allaha dua elədim də. Aydan dedi, bəlkə Viktorina da udmusuz, amma onun sözünə fikir verən olmadı. Fikrət müəllim eynəyini taxıb Əziz dayının çiyninə qoydu. Narahat olmayın, dostlar. Dünən də mənim adımı yazıblar. Yəqin sadəcə qeydiyyatdır. Kənan dedi, nə qeydiyyatı? Bizi 100 dəfə qeyd eləyəcəklər. Fikrət müəllimin onsuz da xoşu gəlmirdi Kənandan. Tərs-tərs ona baxıb, dedi. Siz hələ uşaqsız, bilmirsiniz sənəd işlər necə uzun çəkir. Mən sanki boks oyununa baxırmış kimi Kənandan cavab gözlədim. Oysa bircə saniyəlik kişiyə baxıb, üzünü çevirdi, gözlərini yumub yatdı. Həqiqətən yatdı. Hətta bir neçə dəqiqə sonra xorultusu da eşidildi. Əziz dayı çaydanda çay qoydu. Aydansa saçlarını barmaqları ilə daramağa çalışırdı. Bu uşağın başı çatmır. Deyib, Əziz dayı Kənanı göstərdi və çayı qurtuldatdı.